Salam, bir saylı qazqıma kənd kitabxanasının kitabxanaçısı Həbilə Ofidan. Mən sizə Ümumdünya kitab və müəlliflik hüququ günü haqqında məlumat verəcəm. Ümumdünya kitab və müəlliflik hüququ gününün qeyd edilməsi kitablarda və mütaliədən zövq almağı təşviq edir. Keçmişlə gələcək arasında əlaqə, nəsillər və mədəniyyətlər arasında bir körpə olan kitabın sehirli gücünü tanımaq üçün hər il 23 aprel tarixində bütün dünyada tədbirlər keçirilir. Bu münasibətlə UNESCO və kitab sənayesinin 3 əsaslı sektorun nəşrləri, kitab ticarətlərini və kitabxanaları təmsil edən beynəlxalq təşkilatları növbəti ilin 23 aprel tarixinə dək günün qeyd edilməsi öz təşəbbüsləri vasitəsilə təmin etmək üçün şəhərlərdən birini Ümumdünya kitab paytaxtı kimi seçirlər. 23 aprel dünya ədəbiyyatında simvolik tarixdir. Miguel Cervantes, Shakespeare və İnka Garcilaso de la Vega kimi bir sıra görkəmli müəlliflərin vəfat etdiyi gündür. UNESCO siz səmimi qəlbdən bizimlə bir səyahətə qoşulmağa və kitabları, bilikləri, mübadiləsi qarşılıqlı, anlaşma və dünyanın müxtəlifliyinə açıqlığı üçün qiymətli bir alət kimi sevməyə dəvət edir.